Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun oğlu Məhəmməd Pənahov haqqında sensasiyon iddialar yayılıb. Belə ki, Müsavat.com haqqın aza istinadən xəbər verir ki, məişət zorakılığının qurbanı olan qadın saytın redaksiyasına müraciət edib. Bildirilir ki, 38 yaşlı Məhəmməd Pənahov 28 iyun 2022-ci ildə Bakıda ailə həyatı qurub. Daha sonra isə Los Angeles'in ən nüfuzlu bölgələrindən birində Hollywood ulduzlarının yanında 2.035.400 dollara dəbdəbəli villasında yaşayıb. Maddi çətinlikləri olmayan cütlüyün dünyanın bir sıra ölkələrində bank hesabları olub. Yeni evlənən cütlüyün ən böyük problemi MSK-nın sədri Məzahir Pənahovun oğlunun pis vərdişlərə meyilli olması və ilk növbədə spirtli içkilərə alüdçiliyi ilə ortaya çıxıb. Xanımın valideynləri dəfələrlə Kaliforniya polisinə müraciət eləyərək vəziyyətdən xilas olmaq istəyiblər, lakin xanım xilası Bakıya qaçmaqda tapıb. Haqqınız qeyd eləyir ki, Məhəmməd Pənahov qadına Bakıda da hədə-qorxu gəlməyə və təhdidlərə davam eləyib. Hazırda xanım boşanma iddiası ilə Binəqədi məhkəməsinə müraciət eləyib. Müsavat.com xəbər verir ki, Məzahir Pənahov xəbərdə adı keçən oğluna 2023-cü ildə Fairmont oteldə dəbdəbəli toy eləyib. O, Həlimə adlı xanımla ailə həyatı qurub.